Salam dəyərli izləyicilər, bu günləri sizə daha bir yeni mənzilimizi sizə təqdim edəcəm. Mənzilimiz yeni satışa çıxıb, çox gözəl bir mənzilimiz satışa çıxıb, indi sizə bunu təqdim edəcəm. İlk öncə olaraq məlumat verir, mənzilimiz yerləşir yeni Yasamalda, Bünyadzadə küçəsində, Albalı Uşaq bağçası deyilən əraziyə yaxın bir ərazidə yerləşir. Mənzilimiz 90 kvadrat sahəyə malikdir, 2 otaqdan ibarətdir. Bu gördüyünüz bu hissə mənzilimizin dəhliz hol hissəsidir. Gördüyünüz kimi qardrof yerləşdirilib. Belə geniş sahəyə malik holumuz var, dəhlizimiz var. Bura görsədən qabaq hissə bizim mənzilimizin mətbəxi yerləşir. Orta hissə isə mənzilimizin qonaq otağı yerləşir. Bura isə bizim yataq otağımızdır. Bura isə sanitar qovşağı yerləşir. Mənzilimiz 90 kvadrat sahəyə malikdir, 2 otaqdan ibarətdir. Bura mənzilimizin mətbəxidir. Sizə təqdim edim mətbəximizi. Geniş sahəyə bir malik olan bir mətbəximiz var. Kuxna mebeli, hər bir şey quraşdırılıb. Hətta balaca belə divanımız da var mətbəximizdə, stolumuz var. Gördüyünüz mənzildə bütün əşyalar mənzillə birlikdə satılır. Mənzilin paltar yanı yenidir. Paltar yanı yenidir. Qab yanı yenidir. Mikrovalnovka, televizor. Burada daha bir mikrovalnovka var. Xaladelnik var. Tam olaraq əşyalı formada satılır mənzil. Mənzilimiz işıqlı gün düşən bir mənzildir. Buradan mətbəximizdən balkonumuza çıxışımız var. Balkonumuz plastik pəncərə ilə bağlanılıb. Belə bir şkaf var. Şkafın içində kombimiz quraşdırılıb. Kombimiz var, qaz, sayğacı falan, hər bir şey quraşdırılıb. Mənzilimizin çox gözəl proyekti var, çox geniş bir mənzildir. İndi isə sizə digər otaqları təqdim edeyim. Bura bizim yataq otağımızdır. Yataq dəsti var, hər bir şey. Mənzilimiz tam əşyalı satılır, bütün əşyalarla birgə satılır. Gördüyünüz nə varsa mənzilin içində qalacaq, yəni heç bir əşya götürülməyəcək. Burası bizim sanitar qovşağıdır. Bütün aksesuarlarla təchiz olunub sanitar qovşağımız. Polu qranit mərmər isti poldan təchiz olunub. Bura gördüyünüz mənzilin dəhliz xol hissəsidir. Giriş qapısı qoyulub, dəyişilib, yenidir. Bütün internet kabel sistemi, elektrik sistemləri çəkilib, hər bir şey. Ayrı-ayrılıqda avtomatlarla quraşdırılıb. Bura isə mənzilimizin qonaq otağıdır. Kvadrat ölçüyə malik geniş belə bir qonaq otağımız var. Kondisioner, lüstr, hər bir şey, televizor, stol, stul, hər bir şeyimiz var. Mənzil çox əla təmirli mənzildir. Təmirdən də sonra çox bir az yaşayış olub mənzildə. Hal-hazırda da yaşayırlar. Qonaq otağımızdan da
balkonumuzma çıkışımız var. Her iki taraftan çıkış var, mətbəxdən ve zaldan balkonumuza. Hatırladım, mənzilimiz 90 kvadrat sahəyə malikdir, 2 otaqdan ibarətdir. Mənzilimiz bütün əşyalarla birlikdə satılır. Sənədi kupçadır. İpotekası təsdiqlənən şəxslər də müraciət edə bilər. Mənzili ipotekaya sala bilərlər. Kanalımıza abunə olmağı yaddan çıxarmayın. Yaddan çıxarmayın ki, satışa çıxan mənzillərdən dərhal xəbərdar olasınız. Mənzilin qiyməti şərh bölməsində qeyd olunacaqdır. Əgər sizin də mənzilinizi satmaq, satışını reallaşdırmaq istəyirsə, bizimlə əlaqə saxlaya bilərsiniz. Buyurun, gələn videolarda görüşənədək.